Salam Teleqraf mərkəzinə baxırsınız. Yay mövsümünün və Azərbaycan da turizm mövsümünün ən qızğın çaqlarını yaşayırıq. Bu il Azərbaycan da turistlərin sayı ilə bağlı vəziyyət necədir? Daxili turizm bizdə nə dərəcədə inkişaf eləyib? Turizm obyektlərində qiymətlər bu mövzuların hamısını Dövlət Turizm Agentliyinin sədri müşavir Kənan Quluzadə ilə müzakirə edəcək Kənan müəllim, xoş gəlmisiniz. Hər vaxtınız xeyir. Gəlin ağcızlıqla gedək. Azərbaycanda bu il turistlərin gəlmə səviyyəsi nə dərəcədə Ötə ötən ilə nisbətən rəqəmlərdə hansı dəyişiklikliyi var? Qəbbən ötən illə müqayisə edəndə 44% artım var. Belə ki, yanvar-iyun aylarında Azərbaycana gələn xarici vətəndaşların sayı təxminən 920.000-ə yaxın olub ki, ə, müsbət bir tendensiyanı biz müşahidə edirik. Əlbəttə ki, 2019-cu ilin rəqəmləri ilə müqayisə edəndə həmən il ə, Azərbaycan və dünya turizmi üçün rekord idi. Bu hələ də tam bərpadir amma nəzərə alsaq ki ötən il 2 e, dəfə e, artım olmuşdu. 2021-ci illə müqayisədə bu il 44% artımımız var. Yəni ki e, tendensiya müsbətdir. E, demək olar ki Azərbaycanın qəlmə turizm sənayəsi Ə, ə, yəni hər, hər halda ziyanlanmışdır. E daxili turizmimiz isə faktiki olaraq bərpa olunub. Yəni pandemiyadan öncəki rəqəmləri götürsək, hal-hazırda bərpanı müşahidə edə bilərik. Bununla yanaşı nəzərə almalıq ki, əlbəttə ki, ə, bizdə qruz sərhədlər bağlıdır. Regionumuzda geosiyasi dəyişikliklər olub və turistlərin axını dəyişib. Yəni ki, ə, təsirlər olub bu axınlara ə, son illər ərzində və ə, müsbət tərəfi isə ondan ibarətdir ki, ə, biz həm pandemiyaya nəzər alaraq, həm ə, sadaladığım digər ə, məsələlərə nəzər alaraq biz coğrafiyamızı genişləndirmişik. Ə, ə, ənənəvi bazarlarımızla yanaşı yeni bazarlarda açmışıq. Belə ki, əgər biz ilk ə, məsəl üçün dördlüyə baxsaq, Azərbaycana gələn xarici vətəndaşların sayında ə, ə, ənənəvi olaraq ə, Rusiya, Türkiyə, İranddır, amma 4-cü yerdə məsəl üçün Hindistandır. Ə, çox bursalarışlanı Saudi Arabistanı gəlib top onluğa gedib vəsait yəni ki fərqli bazarlarda işləmişik ki ə, itkilərimizi belə desək hansa bir ə, digər bazarlardan kompensasiyadır. Tendensiya budur, qonaqlarımız var, gələnlərimiz var, səfər edənlərimiz var, vətəndaşlarımız da yəni ki, ölkəmizdə aktiv səyahətçilər idilər. Gəlin dediyiniz məsələn bir siyasi tərəfə keçək. Rusiya-Ukrayna müharibəsi təbii ki, rusiyalı turistlərin xarici axınını əvrupəyə keçən növbə digər ölkələrin axınının qarşısını aldı və deməli Azərbaycanə daha çox turistlər, rusiyalı turistlər səfər etməyə başlayıb. Paytaxtın küçələrində də rusiyalı turistləri görmək daha tez-tez indi olar. Statistikə aparırsınızmı Rusiyadan gələn insanların sayında nə qədər artım var? Və eyni zamanda Azərbaycan İranla müəyyən problemlərimiz var və bu İrandan gələn turistlərin sayına təsir göstəribmi? İrandan gələn turistlərin sayı otelə görə müqayisə etsək azalıb. Yəni cüzi faizdə olsa azalma var əlbəttə. Rusiyadan gələnlərin sayında artım var bu starın müqayisə edəndə də artım var. Təxminən 6 ay ərzində 302 min Rusiya vətəndaşı Azərbaycana səyahət səyahət edib. Bu ümumi səyahət edən xarici vətəndaşların sayını götürəndə təxminən 1/3-i deməkdir. Yəni ki, Rusiya bizim üçün nəhəng bazardı və prioritet bazardı burda digər məsələlər var ki, məsələn, keyfiyyət və ə, kəmiyyət məsələsidir ki, rusiyalılar gələnlərindən məsəl üçün indi ə, hansıları ə, belə deyək də sırf olaraq turist səfərləridir, digərləri məsəl üçün ə, daha uzun müddətli səfərlər edirlər Azərbaycanı, yəni işgüzar səfərlərində sayı çoxdur və s. Amma ə, Rusiyadan gələn ə, turistlərin saymında artım var ə Ukraynadan gələn turistlərin sayı demək olar ki, e, eyni qalıb. E, fərq e, Azərbaycandan e, Rusiya gedənlərin arasında var ki, məsəl üçün bizim vətəndaşlarımız daha az səyahət edirlər Rusiya istiqamətində. Amma ümumiyyətlə e, bu e, bizim vətəndaşlarımız e, son 6 ay ərzində statistikasında götürəndə e, pandemiyadan öncəki bu rəqəmlərdən daha az səyahət edirlər. Məsəl üçün ötən il lap götürsək, Azərbaycandan xarici təxminən milyon yarım adam səyahət etmişdir ki, ölkəmizə isə 1 milyon 600 min insan gəlmişdir. Pandemiyadan öncə bu rəqəmlər fərqlənirdi. Yəni ki, ölkədən çıxanların sayı ölkəyə gələnlərdən çox olur biz daxili turizm məsələsinə mütləq qayıdacağıq və Azərbaycan vətəndaşlarının səyahətləri məsələsinə qayıdacağıq. Mən sizdən dəqiqləşdirmək istəyirəm. Turistləri Azərbaycana cəlb edən nədir? Niyə görə onlar istirahət üçün Azərbaycanı seçirlər? Müxtəlif bazarlar üzrə fərqlilik varmı və siz bu bazarların tələbatını nəzərə alaraq nələr isə inkişaf etdirməyə çalışırsınızmı? Əlbəttə çox doğru sualdır. İlk növbədə bazarlar öyrənilir və həmin bazarlara uyğun olaraq da tələbatların uyğun olaraq da təkliflər formalaşır. Məsələn ki, Çin turistləri üçün bir təkliflər formalaşır, Rusiyalılar üçün, digərləri türkellər üçün, 3-cü avropalılar, yaxın şərq və s. yəni fərqlər indistanlılar üçün onların öz istəkləri var ki, qəlb ölkələrdə tapmaq hiss edirlər. Amma ümumən götürəndə Azərbaycanın turizm potensialı doğran da çox zənginli, bərəngar rəngdir və ona görə də biz faktiki olaraq hər bazara, hər bazarın tələbatına uyğun olaraq təklif formalaşdıra bilərik əsəs nələr cəlb edir? Əlbəttə ki, siyasi və məsələn götürsək, sabitlikdir və təhlükəsizlikdir ki, Azərbaycan bu, bu cəlb edir. İnsanlar Azərbaycana səyahət edən qonaqlar özlərini qorunmuş hissedirlər və belə bir göstərici var da. İsrailli turistlərin təq ki səfər etdiyi ölkələri götürəndə bizə İsraildən gələn turistlərin sayı artır illərlə, yəni bu, bu bir göstəricidir əslində, yəni. digər məsələ üçün cəlb edən mədəniyyətimizdir, tariximizdir, təbiətimizdir, mətbəximizdir və mən qeyd edərdim ki, əsas amillərdən biri Azərbaycan xalqının qonaq pərvərdliyi idi və bu amillər, yəni bizdə bir çox sahələ əslində inkişaf edir. Sağlamlıq turizmi, turizm, tibbi turizm, hiking, qış turizmi, yay turizmi, çəmərlik turizmi vəsail və varımızdır, yəni potensialımız var və təkliflər forması. Əlbəttə ki, biz bu potensialı hələ də tam olaraq açmamışıq. Hələ də Azərbaycan turizmi ilkin, eee, belə deyək, e, inkişaf mərhələsindədir. Bizdə e, bilirsiniz ki, turizm əslında pandemiyanı çıxmaq şərti ilə son 10 ildə inkişaf etməyə başlayıb. Yəni infrastruktur öncədən qurulub, otellər açılmağa başlayıb və sair investisiyalar gəlib olunub. Və s. bu davamlı bir prosesdir və biz görürük, partnyorlarımız, tərəfdaşlarımız görürlər, maraq göstərən investorlar görürlər ki, inkişaf edən sahədir və daha da inkişaf olacaq. Əlbəttə ki, yeni turizm məhsulları da formalaşacaq. Turistik cəlbə məcün ona istədiyi şəraiti yaratmaq lazımdır. Mən məsələn xarici ölkələrdə görmüşəm, Çinli turistlər, Yaponiyalı turistlər belə nizama növbəyə düzülüb, bir bayraqların qaldırıb hərəkət edirlər. Çox gözəl mənzərədə. Biz Çin, Yaponiya və Avropa, Şərqi Asiya ölkələrindən turistlər cəlb etmək üçün hansı addımları atmalıyıq? Məsələn, bizdə Çin və Yapon dilini bilən giddlər varmı? bələdçilər keçə bələdçilərdən söhbət gedir bu mövzuda bələdçilər bilirsiz məsələn məsə bu çim bazarının misalını dedim biz 2000 19-cu il idi. Biz Çinlə müqavilə bağladıq, memorandum hökumətindən bağladıq ki, təxminən ildə 200 min turist, Çinli turist Azərbaycanı yönəldir. Onlarda biraz fərqlidir o yönəltmə sistemi bilirsiniz. Yəni dövlət quru quruculuğuna görə fərqlidir. Amma araşdırmalarımız göstərdi ki, biz hələ də Çin, Çin bazarı üçün qapılarımızı geniş aça bilmərik. Çünki Çinli turistlərin istədikləri məhsullar hətta ki bizim bazarda bir o qədər də formalaşmır. Məsəl üçün qidalanma məsələsidir ki, Çinlilər hansı bir ölkəyə keçsələr də öz mətbəxlərinə üstünlük verirlər və öz mətbəxlərini axtarırlar, öz kafe-lərini, yəni onların təqdim edirəm. Bizdə də o segment çox zəif inkişaf edib əslində. Yəni ki, onlar gəlib o boyda 1 milyard yarımlıq insanı, məsəl üçün də insan olan bazardan gəlib e, burada e, istədiklərini tapbasıdılar. Biz kin bazarını uzun müddətə itirəcəyidi. Ona görə də biz e, belə deyək, e, bu istiqaməti hələ bir az özümüz tənzimləməyə başladıq ki, hələ hə, hazır o, hələ hazır deyilik əslində. Üçün, soram, e, komünist, e, məsəl üçün, sonra kinlilərin xoşladığı kommunist, məsəl üçün hansısa bir tarixçəsi ilə olan yerləri xoşlayırlar, stahiletlə bağlı yerləri xoşlayırlar. Getsinə tutaq ki, qonşu Gürcüstanda bu qori seminariyasına gedirlər və s. və s. yəni o istədiklərini, görmək istədiklər bir şey var. Amma ümumən hə siz göstərdiyiniz bazar bizim üçün biz ümumən 28 ölkəni özümüzə prioritet tutmuşuq ki, bu Avrasiya kontinentini əhatə edir və bu müəyyən Avropa ölkələridir, müəyyən siz dediyiniz istiqamətin ölkələridir ki, biz orada işləyirik. Bu prioritet bazardır və indi biz artıq pandemiyadan belə deyək, bərpa olunduqca həmin o məhsullarla da formalaşmağa hazırlaşıırıq. Yəni ki investorlar tərəfindən biz bu marağı görürük. Tez-tez sosial şəbəkələrdə bucuc statuslar, bucuc kommentarlar gəlmir ölar. Bizə Agar bilərlə Hindistanlılar gəlir, qonşu Gürcistan'a Avropalılar gedir. Bu nə dərəcədə doğrudur və ümumiyyətlə ə, Gürcistan bizim üçün turizm bazarı olaraq rəqibdirmi və rəqibdirsə biz onu nə ilə üstələməyə çalışırıq? Mən təbii ki, ölkəni götürmürəm çünki miqyaslar müxtəlifdir. Əlbəttə, birincisi, e, turistləri e, məmliyyətçi bir o qədər də fərqlənməyin tərəfdarıyəm. Bu biraz xsenofobiya məsələsi və müəyyən də razıdır. Amma da milliyyətçi fərqlənmə getmək imkanlar baxımından. İmkanlar, yəni ki, yaxın şərqdən gələn turistlər avropalılardan heç də imkansız deyillər, bəlkə də daha çox imkanlıdılar. Rəqəmləri götürəndə bizə gələn turist, orta hesablamayla Gürcistan'a gedən turistdən daha çox xərçəyir. Azərbaycan daxil olan valyuta Gürcistan'a ə daxili valyutina müqayisə edəndə hər bir turistin payına düşən müqayisə edəndə bizə daha çox ə, xərcləyirlər turistlər. Əlbəttə ki, Avropa bazarı bizim üçün də çox prioritet bir bazardı. Biz ə, ötən il ə, çox intensiv iş apardıq müəyyən ölkələrdə, dem hansılarda? Böyük Britaniya, İtaliyada, Şərqi Avropa ölkələrində, o cümlədən Polşə və Çexiyada, bir də ə, alman dilli ölkələrdə, yəni ki, bu İsveçlə, Avstriya, Almaniyadır. Ki, biz orada ə, xüsusi tədbirlər keçirdik. Bu tək sərgiləri yox, həm də roll showlar, B2B və sair, yəni marketinq işlərini apardıq ki, oradan turistlər cəlb edə. Ümumiyyətlə Avropa istiqamətindən götürə, götürəndə bizdə ə, artım var. Ə, digər tərəfdən viza məsələləri var ki, məsəl üçün Gürcüstan bir çox ölkələrlə, onlarla ölkələrlə hə-dünyada o cümlədən Avropa ölkələrindən vizanı məsəl üçün ə, ləğv edib bizdə hələ asanlaşmışdı və sair də və sair də amma yəni bu in insani məsələlərdə fərqlilik var. Mədəniyyət məsələlərində fərqlilik var bu müəyyən dərəcədə. Dini məsələlərdə fərqlilik var yəni ki hərənin özünü daha daha yaxın olan məsəl üçün istiqamətlərdən ə gələn insanlar var amma Gürcüstanın rəqib olub və yaxud rəqibdirmi? Əlbəttə rəqibdir. Regional olaraq rəqibdir. Ermənistan da rəqibdir. Ə, hətta Özbəkistan da bizə rəqibdir belə baxanda və s. Amma biz Gürcüstanla rəqiblikdən artıq tərəfdaşlığa keçirik. Çünki əslində qalanda coğrafi baxımdan götürəndə bizim ölkələrimiz kiçik ölkələrdir. Yəni ərazisi böyük deyil və Azərbaycanla da Gürcüstanla da səfər edən turistlər uzunmüddətli və məsəl üçün səfərlər etmir, qısa müddətli edir. Amma kombo turları götürəndə bu uzunmüddətli ola bilər. Əsasən də bu aiddir. I, uzaq istiqamətlərdən gələn turistlərə, yəni ki, misal üçün deyim, Latın Amerikasından götürək, Uzaq Şərqdən götürəkmi, onlar Cənubi Qafqaz bölgəsinə gələndə ə, bir, bir həftəlik, 10 günlük səfər ə, etmək istəyirlər ki, çünki uçuşların qiymətlərini nəzərə almaq lazımdır, sərf etdiyi vaxtları nəzərə almaq lazımdır. Onlar ə, daha çox görmək istəyirlər və fərqlilik görmək istəyirlər və biz də Gürcüstan tərəfi ilə ə, bu tərəfdaşlıq barəsində razılığa da gəlmişik, marşrutlar da qurmuşuq ə məhsullar da yaratmışıq xətt-mən sizə deyim həmə Məsələn, ədəbi marşrutlardan tutmuş, Əliyevin o marşrutundan tutmuş, ə, şərab marşrutlarına kimi bunlar var. Amma hal-hazırda bizim sərhədlərimiz bağlıdır deyənə bu bir o qədər də ə, işləmir. Amma ə, yəni belə bir razılığımız var və biz düşünürük ki, Azərbaycan və Gürcüstan sənaye turizm sənayeləri və sənayelərin subyektləri birgə mənfəət əldə edə bilərlər bu tərəfdaşlıqdan, tərəfdaşlıqdan. Kəmalım, mən indi ə, ən çox səsləndən sualı verəcəm. Ə, Azərbaycanda otellərin qiyməti çox bahadır, keyfiyyəti isə istənilən səviyyədə deyil. Yəqin ki, bu sualla dəfələrlə öyrəşmisiniz və ə, necə hesab edirsiniz? Səbəb nədir? Bu doğrudamı belədir? Və səbəb nədən ibarət? Hətta deyirlər ki, Azərbaycanda 1 həftə dincəlməkdən isə Türkiyəyə gedib 1 həftə dincəlmək daha ucuzdur. Bax bu tipli fikirləri tez-tez qəsd gəlir. Yəqin siz özünüz də özünüzdə. Mən əlbəttə tez-tez qəsd gəlir. Biz də istəyirik ki, Azərbaycanda ə turizm sahəsində qiymətlər daha əl çatımlı olsun və bunun üçün də ə, mexanizmlər var ki, dövlət tətbiq edir ə, ki, investorlar daha çox otelləri tikilsin ə, tiksinlər, o cümlədən ə, ilk növbədə Azərbaycanın regionlarında yəni ki vergi güzəştləri və sə nəzərdə tutulub ki bu olsun. Biz istəyirik ki yəni ki qiymətlərin tənzimlənməsini dövlət etmir. Yəni ki bazar iqtisadiyyatıdır. Tələb təklif məsələsidir əlbəttə ki və dövlət qurumları buna müdaxilə birbaşa müdaxilə etmirlər, amma dolayısı yolla yəni ki təklifin həcmini artırmaqla, rəqabəti çoxaltmaqla biz o qiymətlərə təsir göstərə bilərik əslində də yəni ki elə bizim regionlarımız var ki, orada 2-3 otel eləsi var ki, bir otel var və sair o faktiki olaraq regional səviyyədə monopolistdir və o monopoliyə qiymətlərini tətbiq edir orada. Bu bir tərəfə Tikəfərəftən keyfiyyəti götürəndə ə, bizim araşdırmalarımızda turistlərin rəyi də bəs yar göstərir ki, keyfiyyətə görə biz regionda heç bir ölkəyə yəni ki, uduzmuruq. Bizdə olan keyfiyyət daha çoxdur. Bizdə olan məsəl üçün 5 ulduzlu otellər və sair götürsək də, sayı da çoxdur və sair. Əlbəttə ki, biz istərdik ki, bu sayı daha da artsın. Yəni həm 5 ulduzlu segment, həm 4 ulduzlu segment əmdəki 3 2 1 yəni ulduzsuz segment kənd evlərinin sayı çox olsun, qonaq evlərinin sayı çox olsun vəsual. Yəni biz burada həmen məsəl üçün o yerləşdirmə obyektlərinə dövlət də dəstək olur. Məsəl üçün ə, Azərbaycanda hal-hazırda regionlarda yəqin ki daha doğrusu leqal fəaliyyət göstərən 400-ə yaxın məsələn, kənd evləri, qonaq evləri var ki, bunların 70-inin təmirinin artıq ə, dövlət tərəfindən həyata keçirilib. Yəni bu dəstək var ki, bu təkliflər ə, də artsın. Qiymətləri fərqləndirəndə əlbəttə ki, ilk növbədə mən ə, segmentasiya məsələsinə, segmentləşmə məsələsinə diqqətinizin cəlb etmək istərdim ki, ə, müqayisə aparlanda daha çox məsəl üçün Azərbaycandakı beş ulduzlu otellərin qiyməti götürülür və yaxud dörd ulduzlu otellərin qiyməti götürülür. Qonşu ölkələrdə ə, ulduzsuz və ya aşağı ulduzlu otellərin qiyməti götürülür. Ona görə müqayisədə əlbəttə ki, qiymətlərdə bizə çox fərqli olur. Amma ə, son həmən o geosiyasi məsələləri, mən inflyasiya dünyada baş verən məsələləri nəzərə alaraq hal-hazırda qonşu dövlətlərdə bizdən ucuz deyil qiymətlər. Bu bir tərəfə, amma mən yenə də vurğulamaq istəyirəm ki, əlbəttə ki, bizim vəzifələrimizdən biri Azərbaycan vətəndaşlarının ə asudə vaxtların keçirilməsinin təmin edilməsidir ki, bu da ki, yəni istirahət hüququdur insanlardakı, daha əlverişli şərait yaradılsın. Əlbəttə həmən məsəl üçün populyar istiqamətləri götürək. Şəki, Naftalan, Quba, Qəbələ və sair. Orda çox ulduzlu otellərlə yanaşı az büdcəli otellər də var ki, insanlarımız onları da seçə bilərlər və seçirlər də. Digər tərəfdən götürək tutumluq və dolğunluq faktorunu götürək. Həftə sonu, bayram günləri yay mövsümündə və sair otellərdə yer olmur. Faktiki olaraq da yəni, dolumluq 100% çatır ki, bu da onu göstərir ki, yəni tələb var. Tələb var, insanlar alırlar. Amma yenə də, yenə də qiymətlərin əlbəttə ki, aşağı düşməsini biz istəyirik və bu sahədə səylərimizi görürük. Yəni incə sadaladınız Quba, Gabala və sair istiqamətlər sizə elə gəlmirmi ki bu, bu qiymət ə, məsələsini daha da endirmək üçün, rəqabətiliyi mühdətən daha da artırmaq üçün bizə ə, digər istiqamətləri də inkişaf eləttirmək lazımdır. Təbii ki, turizm potensialı olan istiqamətlər. Məsələn, söhbət gedik Leqikdən, söhbət gedik Daşkəsənnə, söhbət gedik İsmayıldan, hansı ki, qəbiləyə nisbətən deyəsən mənə elə gəlir ki, turizm potensialı bir o qədərdir, amma turizm bir o qədər inkişaf elənməyib. Bu yeni turizm potensialı yüksək olan regionların bu prosesə qoşulması üçün hansı işlər görülür və yaxud planda nə sə var? Əlbəttə, son Bəsəl, il, son illəri... sözü qəss edirəm. Nabran var idi bizim gəncliyimizin, ümumxalq hamının dincəldiyi yeridir Nabran. Amma indi elə bil ki, o istiqamətə gedənlərin sayı azdır həmin Qubaya nisbətən. Başiq Cənub regionundan Cənub regionuna infrastruktur çəkildi və Cənub regionu artıq populyar turizm istiqamətidir. Bir neçə il bundan öncə hətta İranlı turistlər Azərbaycanı quru yol, quru sərhədi keçərək səyahət edəndə heç Lənkəran'da dayanmırdılar. Birbaşa Bakıya gəlirdilər və sonradan məsələn, ölkənin digər regionlarına gedirdilər. Amma artıq bir çox insanlar, yəni həm daxililər, həm xaricilər və s ə Lənkəran böyük Lənkəran zonasını belə götürəndə özləri üçün kəşf ediblər və orada investisiyaların da həcmi artır, yəni otellər tikilir, digər infrastruktur yaradılır, yaşayış obyektləri, yerləşmə obyektləri və sair qurulur ki, çox populyarlaşır eyilən qərb istiqamətini götürəndə, ə, məsəl üçün Gəncə və ə, ə, ətraf ə, regionlarını götürəndə ə, daha çox daxili turizm və ətraf regionların ə, ə, sakinlərinin səyahət etdiyi bir region idi amma indi biz görürük ki Azərbaycanın digər regionlarında da ora səyahətlərin sayı artır və xariclərin də marağı o istiqamətdə çoxalır. İnfrastruktur məsələsidir. Məsələn, indi ə, müəyyən canlanma və, və ə, effekt verir sürətli qatarların fəaliyyəti məsəl üçün də indi artıq məsəl üçün Tovuz-Aqstafa istiqamətində hərəkət edən, Gəncə istiqamətində hərəkət edən qatarlar, qatarlarda biz xarici turistləri də görürük, yerli turistləri də görürük. Bu ə, yoldur, infrastrukturdur, investisiyalar məsələsidir ki olmalıdır. Əlbəttə ki, sizin sadaladığınız bütün regionların, regionların ə, turizm potensialı ə, var və inkişaf ettiriləcək. Amma ə, biz biris nətəri bunu hamsını dövlət büdcəsinin hesabına və yaxud da ki dövlətin maliyyə imkanlarının hesabına edilməli deyil. İnvestisiya olunmalıdır ki, bu da ki investorları biz çalışırıq cəlb eləyək və onlar üçün də ölkədə yaxşı şərait də yaradılıb turizm sahəsində və ümumən iqtisadiyyatdakı bu investisiyalar gəlsin. Əsas fokusumuz indi bizim məsəl üçün əsas foxusa keçməzdən öncə Naxçıvanı da deyim sizə. Naxçıvan da çox populyar istiqamətə çevrilib səyahətçilər üçün bir neçə il öncə Naxçıvanı işte, daxili turizm belə deyək çox səyahət edirdi. Amma ə Naxçıvanda açıldı. Vətəndaşlarımız üçün turistik Naxçıvanı mən nəzərdə tuturam ki, vətəndaşlarımız üçün açılıb və bir çox vətəndaşlarımız sadəcə Naxçıvana səyahət eddilər. O cümlədən xarici vətəndaşlar da eddilər əlbəttə ki. Əsas fokusumuz isə əlbəttə ki, işğaldan azad edilmiş ərazilərdir və orada ə, turizm infrastrukturun qurulmasıdır. O cümlədən turizm infrastrukturunun qurulmasıdır. Hal-hazırda bizə ə, tapşırıqlar var ölkə rəhbərliyi tərəfindən. Biz orada çox ə, daha çox indi planlaşma mərhələsində, amma indi yəni reallaşəyə də keçəcəyi ki, bu bir sıra kəndlərdir. Orda Xocabən istiqamətində fizuli şayolu boyu üzrədir ki, bu tuğda, xadırda işlərin görülməsi nəzərdə tutulur. E, turizm nöqteyi-nəzərindən, daşaltda, su qovuşanda e, çoxdur, bir kəlbəcər regionunda və s. o istiqamətdə də e, əsas fokusumuz da ordadır ki, həm birincisi onu quraq, yaradaq digər tərəfdən isə marketinq işlərinə aparıb ki, işdən azad edilmiş ərazilər turizm destinasiyasına, turizm məkanına və beynəlxalq səviyyədə tanınmış və xoşlanan, istənilən bir məkana çevrilir. Gəmmə müstəyəyimizin gəldiyinizə görə Azərbaycan turizm potensialı və geleceklik turizm imkanları barədə verdiyiniz məlumata görə sizə təşəkkür edirəm. Hörmətli tamaşaçılar, diqqət mərkəzində biz Dövlət Turizm Agentliyinin sədri Müşavir Kanan Quluzadə ilə Azərbaycanın turizm potensialını, turist sayəsində mövcud olan vəziyyəti, qiymətləri müzakirə etdik. Bizə vaxtınıza görə təşəkkür edirəm ki, canınız xeyir qalsın.